Gəldik təsirliyə. Təsirlik də eyni yəlik haldakı kimidir. Müəyyən və qeyri-müəyyən söhbəti var burada da. Müəyyən şəkilçini görürəm I-nı. Əslində bunu burada bitişdirici samitdir. Kimi, nəyi, haranı sualına cavab verir. Sadəcə təsirliyin yəlikdən fərqi nədir? Yəlik qorxaq idi, mənsubiyyəti çağırırdı, mənsubiyyətlə birləşir, əl-ələ verir, ondan sonra nəsə olurdu. Təsirlikdə heç kimə ehtiyacı yoxdur, özü üçün, tək gəlir. Bunun da plaşı var, yəlik haldakı kimi. Sadəcə yəlikdən fərqi nədir? Yəliyi iki formada ifşa eləyirdik. Ya şəkilçini artırırdım, ya da mənsubiyyət onu satırdı. Düzdürmü? Qeyri-müəyyən təsirlikdə 3 dənə yolumuz var. Ya şəkilçini özüm artırıram, bu birinci, yəlikdəki kimi şəkilçini artırıb tapıram. İkinci yol, bu işarə əvəzliyindən istifadə edirəm, şübhələnirəm. Hansı sözdən şübhələnirəmsə ki, təsirlik haldır, o sözün qabağına bu. İndi nümunələri deyəcəm, tutacaqsınız söhbəti. Ya da ki, bax, xəbər demirəm, feil deyirəm. Bizim bu təsirlik hal feilin yanında işlənir. Və feilin yanında işlənəndə sanki seti qəşəng möhkəm tutur, set qəşəng işləyir. Bu da gözə görünməz ola bilir. O ki, feildən uzaqlaşdıram, elə bir set başlayır itməyə, bunu da şəkilçisi üzə çıxır. Bir dənə nümunələrə baxın. Bax, yazıram, feilin yanında işlənir, görürsünüz. Şəkilçi artırmaqla mənə su ver. Mənə suyu ver. Aha, şübhələndim, şəkilçini artırdım, alındı, ifşa elədim, mənə suyu ver. İndi fikir verin, nə dedim? Dedim, qabağına şübhələnmişəm ki, bu adlı xal deyil. Artırıram bunu. Mənə O suyu ver. görürsünüz, onu artıran kimi avtomatik təsirli hal orada özünü göstərdi. Bir də feildən uzaqlaşdırmaq. Bax, su sözünü götürdüm, buradan attım qabağa. Suyu mənə ver. Su mənə ver alınır. Alınır. Su mənə ver alınır. Qabağa atan kimi set itdi, şəkilçi bərpa oldu. Suyu mənə ver. Təsirli hal, mən bilən, yəni yəlikdən qat-qat rahat olacaqsa. İndi burada da problem nədir? Təsirli hal I hansı şəkilçi ilə amonimdir? Mənsubiyyət üçüncü şəxsin təkidir. İndi leksik şəkilçiləri qoyuram da kənara. Ən çox testdə sizi təsirli hal və mənsubiyyət söhbətindən ilişdirirlər. Nümunələrə baxaq. Nuran bəy. Deyirəm, kitabı məndə qalıb. Kitabı. Ya özünüz şəxsi əvəzliyini artırın, ya da nümunəyə bax, kitabı məndə qalıb. Deyəndə hiss edirəm ki, kiminsə kitabından gedir söhbət. Onun kitabı məndə qalıb. Artırdım. Onda buradakı nə olacaq? Mənsubiyyət. Dəftəri mənə ver. O da. Yəlik, təsirli. Hər hansısa dəftərdən gedirdi. Kiminsə dəftər. Lap belə deyək ki, şübhələnmişəm, artırıram şəxs əvəzliyini. Onun dəftəri mənə ver. Alınır, onun dəftəri mənə ver. Alınmır. Dəftəri rəngbərəng idi. Hiss edirəm də kiminsə dəftərindənsə gedirsə, onun dəftəri rəngbərəng idi, mənsubiyyət. Dünən kitabın çap olundu. Sənin kitabın çap olundu. Demək mənsubiyyətdir. Onda mənsubiyyətə hansı haldır bu? Aldım. Hər mənsubiyyət şəkilçili söz adlı xal olacaq. Niyə? Bəlkə yanına əlavə hal. Şəkilçi ola bilər də. Kitabına, kitabında, kitabından. Burada mənsubiyyətdən başqa heç bir şəkilçi görmürəm deyə adlı xal. Amma yanında şəkilçi olsaydı A-ə deyəcəkdim yönlük, D-də deyəcəkdim yerlik. Yəni mənsubiyyət şəkilçili söz bütün hallarda yana bilər. Sadəcə burada şəkilçi görmürəm. Bunu bizə Səkinə desin. Məktəbinin həyətində qonşumu gördüm. Biraz Səkinə fikirləşsin görək. Təsirlikdir deyirsən. İlahə xanım. Məktəbin həyəti, orada birincisi... Yox, yanlış. Abbas. Mən onun məktəbin həyətində qonşumu gördüm. Birinci... Onun və ya sənin. Sənin məktəbin... Birinci nədir? Mənsubiyyət. Sənin məktəbin... Sənin məktəbinin... Buradakı in nə oldu? Yəlik. Yəlik. Yəlikdirsə avtomatik mənsubiyyəti... Axtar. Məktəbin həyəti. Mənsubiyyət. Dadə nədir burada? Dadə yerlik hal. Yerlik hal. Bəs bu qonşumun söhbəti? Mənim qonşumu gördüm. Hanı burada mənsubiyyət? Mənim qonşum bu. Yox. Qonşu. Mən mənsubiyyətli. Onda sözün kökü qonşudur. Mənsubiyyətli. Mənsubiyyət mıdır? M mənsubiyyət, o da təsirlik. Mənim qonşum mənsubiyyət, qonşumu təsirlik. Düşdüyü bir balaca da sizi incidəcək yerlərə. Mənim məktəbim uzaqdadır. Buradakı im nədir? Hal. Hansı hal? Çünki dedik, şəxs əvəzliyi mənsubiyyətə görə dəyişmir. Şəxs əvəzliyinin içindəki şəkilçilər hal şəkilçiləridir. Məktəbim. Mənim məktəbim. Mənsubiyyət. Düşdüm aşağı. Sənindəki in nədir? Hal. Hal şəkilçisi. Əkininin məhsulu bol idi. İndi gəldik bura. 3 dənə in var. Əkildə. Niyə deyir də, qızı niyə kəsirsən ki? Əkməkdən əkin. Əkmək sözün kökü nədir?
Hansı nitq hissəsidir? Dən Feili. Suala baxın. Feili nə vaxt hal şəkilçisindən işlədə bilərəm? Məstər Məstər feili sifətdir. Düzdürmü? Əks sözü məstər yoxsa feili sifət? Məsəl. normal feil. Təsriflənən feildir. Mənim məstər, məstərimin şəkilçisini görsən orada ilaha. Sadəcə təsriflənən feildir. Yəni nə məstərdir, nə feili sifət. Ona görə mən ona hal şəkilçisi artıra bilmərəm. Neynədim? Nə artırdım? Əki. Feildən nə yaratdım? Feildən isim. İsim yaratdım. İsmi yaratdıktan sonra indi daha doğrusu ikinci in nə şəkilçisi olacaq? Birinci in leksikdir. Birinci in leksik şəkilçisidir. İkinci sənin əkinin. Mənsubiyyət. Çünki bu hal idi. Haldırsa bunun da mənsubiyyəti buradadır da sənin əkinin. Üçüncü hal. Üçüncü yəlikdir. Mənsubiyyətdən sonra yəli işlətmişəm. Onda bunun mənsubiyyəti hanı? Məhsul. Əkininin məhsulu. Haşa. Bir balaca qarışıqdır, amma məncə əslində diqqətlə qulaq asıb öyrənməyə çalışsanız problem deyil. Başqa mən bildiyim qədərilə heç nə yoxdur, bu qədər.